Dost Sinema. Aziz dinleyiciler, Dost Sinema rubrikasının bugünkü konağı İnteras Medya ve Yayım Şirketi'nin direktörü Reşat Dadaşov'tır. Hoş geldiniz. Hoş gördüğün. Reşat Bey, gelin önce Sinema Radyo olarak isterdik dinleyicilerimizi özünüz barədə, fəaliyyətiniz barədə ətraflı məlumat verəsiniz. Mən 10 ildən də çoxdur ki, İnteras Televiziyasının baş direktor vəzifəsində çalışıram. Yəni, İnteras Televiziyası Rusiyadakı Azərbaycan diasporasının fəaliyyət göstərən bir kanalı idi ki, 10 ildən də çoxdur mən orada baş direktor vəzifəsində çalışıram və Azərbaycanda da bizim ofislərimiz var və Azərbaycanda həm verilişlər departamenti, həm xəbərlər departamenti şəklində fəaliyyət göstəririk. Və hal-hazırda da biz artıq bir müddət Azerspace-in üzərindən yayımlanırdıq. Hal-hazırda isə Türksat üzərindən yayımlanırıq və yenə də geniş tamaşaçı auditoriyasını cəlb edirik. Reşat Bey, istərdim böyük qayıdış film müsabiqələri barədə, o layihə barədə danışaq. Nə üçün Tanrının nəbzi? Ümumiyyətlə, istərdik bu layihə barədə Sinem Radyonunun dinləyicilərinə məlumat verəsiniz. Əvvəlcə onu vurğulayaq ki, bir intirazın bazasında biz bir çox filmlər həyata keçirtmişik. Məsəl üçün, Şahid Mübariz İbrahimovun həyatı haqqında ümum dünya erməni diasporasına qarşı mübarizə fonunda bir mübarizə layihəmiz var idi. Və bu həm ATV-dən yayımlandı serial şəklində, həm də bütün kinoteatrlarda yayımlanmışdı. Və biz yeni bir layihə üzərində işləyirdik Qarabağ hadisələrindən 44 günlük müharibədən sonra və biz müraciət etdik Mədəniyyət Nazirliyinə bizə dəstək olsunlar deyənə və onlar da bizə böyük qayıdışda iştirak etməyi təklif etdilər. Biz böyük qayıdış layihəsində iştirak etdik intiraz olaraq və bir çox layihələri bizim həmyerlimiz kinorejissor Elmar Bayramov Amerikada yaşayır. Biz onunla bir çox layihələri müştərək etmişik. Burada yaşadığı dövrdə də Don Marlione layihəsi var idi. Bədii film idi, kinoteatrlarda yayımlandı. Və ondan başqa da bir çox filmlərdə, bayaq adını çəkdiyi mübarizə filmində də bir çox qısa metrajlı filmlərdə də müştərək iştirak etmişik ki, həmən filmlər beynəlxalq festivallarda uğurlar da qazanıb, bir çox uğurlar qazanıb. Və biz də bu Mədəniyyət Nazirliyindən kömək istəyəndə, yardım istəyəndə bizim layihədə, onlar da bizə təklif etdilər bu böyük qayıdış layihəsində iştirak edək. Əslində, üst-üstə düşdü, yəni tam bizim hasil etmək istədiyimiz film tam o layihəyə uyğun idi və biz də iştirak etdik. Biz həmən layihədə iki filmlə iştirak etmiş, iki layihə təqdim etmişdik. Nəfəs və Tanrının nəbzi. Nəfəs orada qısa metrajlı bir filmdə Azərbaycanda ermənilərə 1-ci Qarabağ müharibəsi dövründə əsir düşmüş bir insan haqqında idi və o layihə düzdür, pitchingdən keçmədi, o mərhələdən keçə bilmədi. Amma biz o filmi artıq istehsal etdik, tamamladıq işləri bitirdik. Filmin rejissoru və senari müəlliflərindən biri Elmar Bayramov idi. Mən orada prodüser qismində iştirak edirdim. Və həmən layihəni Elmar Bayramov demək olar ki, yəni onlayn Amerikadan idarə etməklə həyata keçirtdi. Yəni çox bir bu bizim test layihəmiz idi ki, bunu etmək nə qədər mümkün olacaq. Yəni mən sözün doğrusu prodüser qismində iştirak etsəm də çəkilişlərdə iştirak edə bilmirdim. Yəni vaxt tapa bilmirdim ona. Və çəkilişlərin böyük hissəsi də İsmayıl rayonunda keçirildi və onlayn Elmar onu Amerikadan idarə etməklə, yəni bu filmi işlərini tamamilə bitirdi. İlk dəfə belə bir təcrübə ilə rastlaşdınız. Nəticə sizi qanə elədi, yoxsa canlı-canlı daha yaxşı ola bilərdi? Yox, mən sizə deyim ki, müasir 21-ci əsr artıq
quruluşçu rejissorun meydanda olması artıq şərt deyil, gördük onu biz. Yəni, çünki quruluşçu rejissor meydanda, seçiş meydanında nə edə bilərdisə, onlayn da bunu həyata keçirdə bilir. Yəni, istər bu hazırlıq etapında, mərhələsində, istərsə də çəkilişlər mərhələsində quruluşçu rejissor bütün komanda ilə rahat işləyə bilirdi. Yəni, əvvəldən storyboardların yaradılmasında, bütün aktyor heyətinə verilən tapşırıqlar və texniki heyətin çəkiliş meydanında idarə olunması, verilən tapşırıqlar, onların icra olunması və yəni biz bunu gördük ki, onlayn bu mümkündür. Mən özüm sözün doğrusu bayaq da vurğuladım. Vaxtım olmadı, mən də çəkilişlərdə iştirak edə bilməmişdim, İsmail rayonunda idi. Amma bəzən mən də onlayn iştirak edirdim, müşahidə edirdim. Yəni, və ona görə də bunun artıq 21-ci əsr üçün bu problem deyil. Yəni, müxtəlif internet resursları ilə bunu həyata keçirmək mümkündür. Bəs filmin beynəlxalq auditoriyaya təqdim edilməsi ilə bağlı ümumiyyətlə fikirlər var? Nəfəs filmini. Sözsüz ki, bu hədəfimiz beynəlxalq auditoriyadır. Bu filmi biz festivallara təqdim edəcəyik və ona görə də bu cür mövzu seçilib, əsir bir insanın, əsir düşmüş bir insanın uzun müddət düşmən əsirliyində yaşayıb, bütün bunu dəhşəti yaşayan bir insanın psixoloji durumu, yəni bunu çatdırmağa çalışmışıq. Ona görə də biz, hədəfimiz zaten beynəlxalq auditoriyaydı. Rəşad bəy, pitching mərhələsində sizcə şəffaflıq nə dərəcədə idi? Bu barədə istəyirdim. Mən sizə təşəkkür edirəm əslində bu sual verdiyinizə görə, çünki çox vurğulası bir mövzudur bu. Mən daha əvvəllərdə Mədəniyyət Nazirliyinin kinematografiya şöbəsinin apardığı pitchinglərdə iştirak etmişəm və hal-hazırda sonuncu bu ümumiyyətlə müsabiqənin özünün keçirilməsi, müsabiqədəki pitchingin şəffaflığı, pitching məhz bir neçə 3-4 kameradan çəkilib və canlı olaraq YouTube səhifəsində həm göstərilirdi, həm də istənilən bu gələcəkdə iştirak edən kəslər onu izləyə bilərlər, arxivdə baxa bilərlər. Özləri üçün böyük bir praktikadır bu və canlı yayımlanması da artıq onun şəffaflığından xəbər verir. Yəni, tamaşaçı artıq baxıb qiymətləndirə bilir, layihələrin hamısını qiymətləndirə bilir. Və pitching mərhələsi o qədər maraqlı və sözün doğrusu hərarətli oldu ki, biz heç düşünmürdük ki, biz qalib gələcəyik. Yəni, gözləmirdik onu. Və biz hətta Elmar Bayramovla sonra müzakirə edirdik və düşünürdük ki, biz yaxşı çıxış etmədik və nə etmək istəyirik onu münsiflərə tam olaraq çatdıra bilmədik və artıq növbəti pitching mərhələsində hazırlaşmağı düşünürdük. Ümidimiz burada yox idi. Amma sonra qalib gəldiyimizi gördük, eşitdik, sevindik, şad olduq. Ümumiyyətlə, çox təşəkkür etmək istərdim kinematografiya şöbəsinin rəhbəri Rüfət Həsanova. Yəni, ümumiyyətlə, həm də Mədəniyyət Naziri Anar müəllimə də təşəkkür bildirmək istərdik ki, yəni, bu cür şəffaflıq yaradılır. Yəni, biz böyük fərqlər görürük. Yəni, bu artıq Azərbaycanda kinematografiyanın inkişafı və gənc istedadlı iştirakçıların üzə çıxması və kinonun inkişafı üçün gələcəkdə çox böyük nəticələr olacaq məncə. O səbəbdən çox müsbət qiymətləndirirəm. Həm mən, həm iştirak edənlərin çoxu, biz bunu çox geniş müzakirə etmişik. Ona görə də biz indi çalışacağıq ki, biz də öz işimizi doğruldaq və İnşallah Azərbaycan tamaşaçısına Hollywood sayağı bir film nümayiş etdirək insan. Bəs ümumiyyətlə pitching mərhələsini siz necə qiymətləndirirsiniz? Baxın, bizim pitching mərhələsindən çıxan layihəmiz digər layihəmizdir. Tanrının nəbzi layihəsidir. Orada senari müəllifi mənəm. İki rejissorla onu həyata keçirdəcəyik. Bu layihədə də sözün doğrusu hədəfimiz beynəlxalq, yəni də auditoriyada, festivallarda iştirak etmək istəyirik. Amma biz bu barədə kinematografiyanın rəhbəri, Mədəniyyət Nazirliyinin kinematografiya şöbəsinin rəhbəri Rüfət Həsənovla da bu barədə danışanda o bizdən bugün Azərbaycan üçün daha çox 44 günlük müharibədən sonra
vizual görüntülü bir bizden iş istəyirdi ki, yəni o deyirdi ki, mən sizdən vizual görüntülü bir iş istəyirəm ortalığa çıxardasınız ki, biz də düşünürük ki, inşallah bunun öhdəsindən gələcəyik və bizim qarşımızda qoyulan bu tapşırığı, yəni maksimum nəticə vermək hədəfi öz qarşımıza qoymuşuq. Bunun üçün, bunun həyata keçməsi üçün bizdə həm Elmar Bayramovun Amerikada topladığı, cəm etdiyi qrafistlər qrupası var. Yəni filmi biz müasir döyüş janrlarını nümunə olaraq götürüb biz burada da ümumiyyətlə istəyirik ki, Azərbaycanda belə bir yəni çox da danışmaq adam istəmir, çünki dediyimiz vədə verdiyimiz şeylərin bəzilərini sonra auditoriya qiymətləndirəndə insanların gözü, yəni ki, xalqın gözü tərəzidir. Ona görə biz bunu maksimum çalışacağıq ki, vizual görüntüləri maksimum verə bilək. Amma vizual görüntülərlə paralel bu filmin öz sujeti ümumiyyətlə festival mövzusudur. Və biz Tanrının nəbzi deyildikdə, Tanrının ritmi və nəbzi iki dənə adın üzərində qalmışdıq. Mən elə o barədə sual vermək istərdim. Buyurun. Nəyə görə Tanrının nəbzi? Ad hardan qaynaqlanır? Bu, deməli, bu 2020-ci ili əhatə eləyən bir hadisədir bizdə bu filmdə. Yəni, Azərbaycan xalqı burada iki böyük hadisə ilə qarşılaşır. Əvvəl koronavirus, sonra isə böyük vətən müharibəsi. Yəni, filmimizin qəhrəmanı Azərbaycanda fəaliyyət göstərən kiçik bir ritm qrupasının, nağara ritm qrupasının üzvüdür ki, öz müəllimi ilə layihənin əvvəlində, filmin əvvəlində koronavirusdan əziyyət çəkirlər, xəstəxanada öz müəllimi ilə yatır və müəllimini də orada itirirlər. Və orada bu personajların dilindən biz bu mesajı veririk ki, yəni həyatda hər bir şey ritmin üzərində qurulub. Yəni, ürəyin döyüntüsü, saatın gedişatı, bütün dünya, bütün bəşər, həyat, hamısı ritmdir. Yəni, bu Tanrının ritmidir. Və hər bir xalqında, həm də Azərbaycan xalqının da özünə məxsus ritmləri var. Bizdə, məsəl üçün, qaytağı, qazağı, bu ritmlərdə əslində bizim millətimizin xarakteri, milli kimliyi əks olunur. Və biz də istəmişik ki, ritmin üzərində öz xarakterimizi, Azərbaycan xalqının xarakterini, milli kimliyini üzə çıxardaq və iki problemin öhdəsindən bu xalq necə gəlir? Birinci koronavirus, sonra isə böyük vətən müharibəsi ardarda başlayır və qəhrəmanlarımız hər ikisini yaşayırlar. Hər ikisində də itkilərimiz var. Yəni, bizim qəhrəmanlarımız həm koronavirustan, həm böyük vətən müharibəsində itkilərlə üzləşir. Yəni, bu onu göstərir ki, ritm heç vaxt durmur, ritm daim davam edir. Ritmin durması ümumiyyətlə hər şeyin dayanması deməkdir. Amma ritm durmur, fəsad baş verəndə, hansısa bir fəsad kənardan gələndə, məsələn, orqanizmə xəstəlik düşəndə və yaxud cəmiyyəti pandemiya bürüyəndə, Tanrının ritmi dəyişir. Dəyişir, məsələn, insanda bu hərarət qalxır, ürək döyüntüləri qalxır və hərarət ondakı virusu öldürür. İnsan buna ya qalib gəlir, ya da ki, fəsadla üzləşib, öhdəsindən gələ bilmir. Bu cəmiyyətdə də belədir. Cəmiyyətdə isə qadağalar olur, müxtəlif tədbirlər olur ki, ritm dəyişir. Dəyişən ritm hər şeyi sonra öz məzrasına qaytarır, amma fəsadlar qalır. Eyni halı da biz yaşayırıq sonra Böyük Vətən müharibəsində. 30 illik bu gərginlik axırı bir sonluq nəticə bu gözlənilirdi ki, müharibə ilə ritm dəyişəcək və müharibə baş verəcək və bu hər şeyi öz məcrasına qaytaracaq. Yəni, bütün torpaqlarımı alırıq və böyük qaydış baş verir. Layihə də böyük qaydış idi, bizə çox uyğun oldu bu. Və böyük qaydış bütün hallarda baş versə də istəyir, cəmiyyət üçün pandemiya istəyir, Azərbaycan xalqı üçün böyük vətən müharibəsi. Fəsadları qalır. Fəsadları da, xəstəliklərin də fəsadları göz qabağında da insanlar bilir və bunu yaşayırıq bu günlərdə də. Müharibənin də fəsadları eyni paralel. Yəni, verdiyimiz şəhidlər, yetim qalmış uşaqlar, ailələr. Yəni, bu fəsadlar daim qalır. Və biz bu filmdə də bunu maksimum göstərməyə çalışmışıq. Bu, əslində, fəsadları biz qarşı tərəfə də göstəririk. Yəni, erməni xalqı da bununla üzləşir, koronavirusla üzləşir, müharibə ilə üzləşir.
eyni durumu onlar da yaşayır. Bu, onlar da bir insanı biz yanaşmışıq. Yəni ki, onlar da bir insandır, xalqdır. Hal-hazırda bu millətlərin Qarabağ məsələsi həll olunandan sonra barışması bizim üçün daha əlverişli olmasını düşünmüşük və o xalq ki, o fəsadlarla üzləşdi, eyni fəsadlar onlar da üzləşir. Amma biz burada bəli, Azərbaycan tərəfi ədalətli tərəfdir və Ermənistan bu müharibədə ədalətli tərəf olmadığına görə də Tanrının, yəni bu sonluq onlar üçün yəni bir ədalətli bir sonluq idi ki, necə baş verdi. Amma bundan sonra biz nə onları burdan qovacaq, nə erməni xalqı uzaqlaşacaq. Yəni biz yenə də qonşuluqda paralel yaşamalıyıq. Biz ədalətlə öz torpaqlarımızı qaytardıqdan sonra bu iki xalqın artıq kompromisə gedib, dil tapıb, asta-asta qonşuluqda iqtisadi əlaqələrin qurulması və s. və ilaxirə daha biz düşündük ki, bizim millətimizə lazımlıdır və bu layihəni bu şəkildə qoyduq ki, yəni onlar da bu filmi əgər izləsələr, görsünlər ki, yəni onların da bunu yaşaması, eyni problemlərlə üzləşməsi, eyni itkilərlə üzləşməsi, insanı faktor, insanı nöqtəyi nəzərdən, yəni ki, biz bu cür yanaşmışıq. Yəni burada yəni biz bu layihədə qarşı tərəfi tamamilə şər qüvvəsi şəklində verməmişik. Bəs ümumiyyətlə necə düşünürsünüz? Vətən müharibəsini biz bir xalq olaraq ekranda necə göstərə bilərik? Yəni konseptual olaraq necə yanaşmalıyıq? Baxın, mən özüm xüsusi təyinatlarda xidmət etmiş zabit, ehtiyatlı olan zabitəm və mən böyük vətən müharibəsi ki, 44 günlük müharibəni biz yaşadıq. Yaxından anlaya bilirdim. Mən müharibənin sonuna 10 gün qalmış, hətta mən könüllü yazılmışdım deyənə dəvət doldum Vaynkomata. Mən artıq vidalaşdım evdən işinə. Yola salırdılar, gedirdim. Amma son anda yenə də məni aparmadılar. Bilmirik niyə orada Vaynkomatda son qərar bu oldu ki, aparmadılar. Ola bilər, indi 5 övladım var ona görə, bilmirəm nəsə. Amma çağırılmışdım. Bir 10 gün qalmış müharibənin sonuna. Və mən orada iştirak etmək istəyirdim. Çünki həm də dediyim kimi, xüsus tanıqlarda xidmət etmiş bir zabit kimi özüm də istəyirdim ki, bu müharibədə iştirak edeyim. Və Allah bu şansı mənə vermədi. Və bu şans verilmədikdən sonra mən fikirləşdim ki, bunu hökmən mən ekrana gətirməliyəm. Belə bir layihə etməliyik və Elmar Bayramovla bunu layihələşdirdik. Bizdə əsas hədəf bu layihədə bu müharibədə həlledici rol oynayan bir neçə amildən biri də 052 amilidir ki, Azərbaycanın xüsusi təyinatları, hansı ki, böyük bir, yəni dünya tarixinə iz saldılar, bir böyük bir qəhrəmanlıqla, fədakarlıqla bizim Qarabağ müharibəsinin həlledici rolunu oynadılar. Yəni, biz digər qəhrəmanlarımızı da kölgə altına salmaq istəmirik, sözsüz ki, 100 mindən çox bir ordu ilə döyüşmüşük və bizim bütün gənclərimiz könüllü olaraq hərbiyə gedir. İnsanlarımız arxa cəbhədə köməkli ediblər, yardım ediblər və texnikanın işləməsi, uzaq artilleriya və s. hamısını vurgulamaq, yəni biz son, çox uzun olar vurgulamaq. Amma xüsusi təyinatların xüsusi rolu var burada. Və dünya tarixində mən görməmişəm əvvəl bir yerdə bir nümunəsi də yoxdur ki, xüsusi kəşfiyyat qrupları, xüsusi təyinatlı diversiyon qrupları müharibədə bunların fəaliyyəti ondan ibarətdir ki, bunlar düşmənin dərinliklərində hansısa əməliyyatları həyata keçirdib, düşmənə zərbə endirsinlər. Amma xüsusi təyinatlar düşmənin dərinliyinə daxil olub şəhərlər əldə etsinlər, şəhərləri alsınlar, Şuşanı azad etsinlər. Yəni, görülməyib belə bir şey. Və bu çox, yəni, dünya hərbi məktəbinin tarixində də ümumiyyətlə bu iz saldılar. Yəni, bunu heç kəs gözləmirdi. Hər kəs o xüsusi təyinatların bütün müharibə gedişatında da biz Rus mətbuatında izləyirdi, Ermən mətbuatında. Onlar bu diversiyon qrupların daxil olmaqlarından danışırdılar, kiçik qrupadılar, bir şeylərə nail olmayacaqlar, onlar tapılıb zərərsizləşdirəcəklər kimi çox şeylər gördük. Amma nəticələr göz qabağındadır. Bu xüsusi təyinatlılar nəinki düşmənə ağır zərbələr vurdular, şəhərləri əl aldılar, Hadrut alındı, sonra Şuşa şəhəri alındı. Heç düşmən gözləmədiyim. Biz də bunu indi istəyirik
maksimum olaraq insanlara olduğu şəklində göstərər. Ona görə bu film layihələşdirəndə mən xüsus təyinatlının 052-nin xüsus təyinatlıların yəni zabitləri ilə bunu senarisini onların zabitləri ilə birlikdə işləmişik və döyüş səhnələri də onların məsləhəti və köməyi ilə həyata keçiriləcək, çünki onlarla əlaqələrimiz var. Hal-hazırda təxliyə olunmuş zabitlərimiz də var ki, döyüşdə iştirak ediblər, yaralanıblar və artıq onlar xidmətlərini davam edə bilmirlər. Bunlarla bir yerdə işləyirik və bir yerdə bu layihəni həyata keçirməyə düşünürük ki, maksimum biz tamaşaçımıza reallığı göstərə bilək. Rəşad bəy, istərdim təmsil etdiyiniz İnteraz şirkəti barədə də məlumat verərsiniz. Hansı yeniliklər var? Nə gözləyək sizdən? İnteraz televiziyası artıq uzun illərdir ki, fəaliyyət göstərir. Əvvəldə də vurguladığım kimi. Hal-hazırda biz Türksat üzərindən yayıma başlamışıq və qarşıda böyük planlar var. Yəni, inkişafa doğru həm Xəbərlər Departamenti, həm Verilişlər Departamentinin böyük layihələri var. Və biz düşünürük ki, hər şey hələ İnteraz üçün qapalı. Sizə işlərinizdə uğurlar diləyirəm və studiyamıza gəldiyiniz üçün təşəkkür edirəm, minnətdaram. Təşəkkür edirəm, çox sağ olun, buyurun. Danış.